Salam hörmətli Instagram və YouTube izləyicilərimiz. Bu günlər sizlərə Zavrat Məhəmmədli yolunda Kupçalı 3 otaqlı tam təmirli həyət evini təqdim edirəm. Ev yerdən kürsülü və qoşadaşla tikilib. Magistral yolla arası 50 metrdir. Demək olar düz yolun qırağındadır. Yerdən kürsülüdür, qoşadaşla tikilib. Bu evin geniş koridorudur. Bu evin zalıdır. Bu evin birinci yataq otağısıdır. Bu da evin ikinci yataq otağısıdır. Ev 3 otaqdır, 1 zal, 2 yataq otaqısı var. Bura evin geniş kuxunasıdır. Burada evin hamam tuvaletidir. Koridoru buradan da göstereyim. Deməli ev magistral yolla arası 50 metrdir. Yolun qırağındadır. 3 otaqdır, yaşayış sayısı 100 kvadratdır. Kürsülüdür, qoşadaşla tikilib. Sənədi kupçadır. Qiyməti 60 min manatdır. Real alıcı olsa qiymətdə endirim ediləcək.